Lənkəranda bir neçə gündür xaricdən gətirilən kombaynlarla çəltik yığımı aparılır. Hava şəraiti dəyişkən olsa da, təsərrüfatçılar məhsulu itkisiz toplamağa çalışırlar. Lənkəranda əsasən bölgənin iqliminə uyğun və yüksək məhsuldarlığı ilə seçilən haşimi və sədri sort çəltiyə əkilib. Vaxtında aparılan agrotexniki qulluq sayəsində məhsul boldu. Digər tərəfdən də biçim işləri Cənubi Koreya istehsalı olan sırf çəltik üçün nəzərdə tutulmuş texnikalar vasitəsilə həyata keçirilir. Bataqlıq ərazilərdə rahat şəkildə hərəkət edə bilən bu texnikalar biçim zamanı dənlərin sınmasına imkan vermir. Bu yığım digərlərindən fərqli odur ki, bu kombaynlar keçilməz ərazilərdə də çəltik yığa bilir. Hal-hazırda sahə palçıq olsa da gördüyünüz kimi kombayn öz işini görür. Yarısı hakimidir, yarısı apula. Hakimini yığmış ki, indi hal-hazırda apulanı yığırıq. Kombaynlarımız çox yaxşıdır. Dövlət tərəfindən də bizə dotasiya olunub. Qəşəng kombaynlar verilib, vaxtı-vaxtında dərmanlar verilib. Suyumuz olub. Yaxşı imkan olub, yaxşı məhsulumuz da var. Hektarda da yaxşı məhsul verir bizdə. Hektarımız 7 ton məhsul verir, apula sortu 7 ton məhsul verir bizdə. Şükür Allah, yaxşıdır bizim aslımız. 20 nəfər işçi çalışır hal-hazırda burada. Uşaqların yarısı burada işləyir, məşruqə azaltdırlar, yarısı da girdəndə ambara vururlar. Düyünün 1 kiloqramı 1 manat 80 qəpik, 3 manat 50 qəpik arası satılır. Biçilən çəltik rayonda fəaliyyət göstərən emal müəssisələrində üyüdülərək müxtəlif çəkilərdə qablaşdırılır və ölkə bazarlarında satışı həyata keçirilir. Ötən il Lənkəranda 826 hektar çəltik sahəsindən 4000 tona yaxın məhsul yığılıb. Bu il isə 900 hektarda əkilən çəltikdən 5000 tona yaxın məhsul istehsalı proqnozlaşdırılır. Texnomart mağazalar şəbəkəsinin Şəkidə ikinci filialı.